Yütdüm yuvam. Tovuzun Hunanlar kəndində il arasında kabaçğı kimi tanınan qabaq bitkisinin yığımına başlanıb. Qabaq su sevər olduğundan kür çay ətrafında, su hövzələrinə yaxın torpaq sahələrində becərilir. Bu ildə əkilir 3 dəfə. Yaz, payız, o bir də yay fəslində əkilir. Nasulları gücdə olan əkindir. Yaz aylarında nəkirik, mart ayında nəkirik. Xayz ayına kimi və təbərcəyirəm. Belə bircullara qarşı dərman vururuq. Buna şirə dərmanı vururuq, danaçı dərmanı vururuq bunlara, lakinə. Qabaq bitkisi xarici görünüşünə görə tərəvəzlərdən badımcana bənzəyir. Toxumu Hollandiyadan gətirilir. Bu bitki məhsuldar olmaqla yanaşı, həm də tez xarab olmaya meyllidir. Bu səbəbdən təsərrüfat sahibləri onu dərən kimi satışını həyata keçirməyə çalışır. 1 hektara verib də 10 tona kimi verir. Hər artıq verər kəs ki, olmasın onu yəni, qulluğundan asıldı hamısı. Əsas problemləri bir dənə otuçı bir müəssisəsi olsa, məsələ bir zavod olsa, yığılıb məsələ orada bu təfir vermək üçün də bu qiymətinə görə biraz qiyməti aşağı olur. Qabaq bitkisinin qida üçün istifadə edilməsindən çoxu xəbərsiz olduğundan bölgələrdə buna tələbat azdır. Hazırda yığılan qabağın 1 kq-ının qiyməti yerində 25-30 qəpiy arasında dəyişir. Bakı və digər böyük şəhərlərin bazarlarında isə 80 qəpiyə satılır. Qabaq vitamin və minerallarla zəngindir. Zob, şəkər xəstələri, mədə-bağırsaq problemləri, qan təzyiqi olanlar üçün faydalıdır. Bu bitki həm də turşuya qoyulur.